Beynəlxalq həkimlər günüdür. Təbabət sənət deyil, həkimin həyat tərzidir. Hər il oktyabrın 1-ci bazar ertəsi dünya həkimlərinin həmrəylik və fəal əməkdaşlıq əlaməti olaraq Beynəlxalq həkimlər günü kimi qeyd edilir. Həmin günün qeyd edilməsi Ümumdünya Səhiyyə Təşkilatı və Sərhədsiz Həkimlər Beynəlxalq Humanitar Təşkilatının birgə təşəbbüsüdür. Həkimlik dünyanın qədim peşəsi olduğu qədər həm də ən məsuliyyətli işlərindən biridir. Dahi mütəfəkkirlərin bu müqəddəs və məsuliyyətli peşə haqqında bəzi fikirlərini dinləyək. Yazıcı Həkim Çexov deyirdi, həkim mütləq ictimai xadim və fəal mübariz olmalı, öz humanist fikirlərini, xeyirxah əməllərini sözlə ifadə etməyib, əhalinin sağlamlığı üçün yollar axtarmalı, fəaliyyət göstərməlidir. Akademik bioloq Skrabin deyirdi ki, insan o zaman xoşbəxt ola bilər ki, öz peşəsini ürəkdən sevsin, dərk etsin ki, bu peşə xalqa lazımdır və onun əməyi xalqa fayda gətirir. Həkimlik sənəti qəhrəmanlıqdır, hünər deməkdir. Bu peşə adamdan fədakarlıq, pak niyyət tələb edir. Hər kəs buna qadir ola bilməz. Bunun üçün də həkimin fikri aydın, qəlbi təmiz olmalıdır. Yazıcı Verasiyev deyirdi, heç bir texnika həkimin ağlını və ürəyini əvəz edə bilməz. Preobrajinskinin belə bir fikri var. Elmi olan məhəbbət, insana olan məhəbbətdən ayrılmazdır. Buna görə də həkim təkcə təbabəti bilirsə, hələ həkim deyil. O həm də insanlığı tanımalıdır. Məşhur Yunan həkimlərindən olan Hipokratın isə belə bir deyimi var. Həkim soyuqqanlı, xoşxasiyyət və insanpərvər olmalıdır. O, xəstə üçün ata, sağalmaqda olan insan üçün mühafizəçi, sağlam şəxs üçün dost olmalıdır. O, xəstənin sağalmağa olan ümidini hər an dəstəkləməlidir. Həkimliyi öyrənmək əslində insanlığı bilməkdir. Əsl həkim üçün təbabət yalnız sənət deyil, bütünlüklə onun həyatıdır. Sağlamlığımızın keşiyində duran sənətinin fədaisi olan bütün həkimləri Beynəlxalq Həkimlər Günü münasibəti ilə Səhiyyə Televiziyası adından təbrik edirik.